Günaydın Azərbaycan davam edir dostlar. Reklamlardan sonra yenə sizinle beraber ve sosial layihelerden söhbət düşübsə, biz sosial layihaları təbliğ edən ve bize köməklik göstərən Azərbaycan xalqının yanında olan herkese dəstək ve dayaq verməyə hazırıq ve hətta hər dəfə deyirəm ki, bununla bağlı hansısa bir gördüyünüz, attığınız, elədiyiniz iş varsa siz bizə, biz görmədən belə siz bizə yazın. Bax elə bu yaxınlarda Rabitə Bank tərəfindən çox möhtəşəm bir addım atıldı. Bax bunu gördüm və yan keçməyə bilmədim və düşündüm ki, mütləq olaraq əlaqə saxlayacağım. Belə ki, sosial mediyalarda bizim topçu əskərimiz var idi ki, hal-hazırda Müdafiə Nazirinin paylaşdığı videodan sonra Vüsal bir anda sosial medianın darmadağını etdi. Vüsal bir anda hər kəs tərəfindən sevildi. Və həmin o Vüsalın təhsil haqqısı da Rabitə Bank tərəfindən ödənilməsi nəzərə tutuldu və çox sevindim bu xəbərə. Gülşən xanım Həsənzadə bizimlə bərabərdir. Mən sizə təşəkkür etmək istəyirəm. Sizin bankınızın rəhbərliyinə təşəkkür etmək istəyirəm ki, nə gözəl bir addım idi, kimin ideyası idi, kim təklif edədi, harada gördünüz, bax, dediniz ki, biz bunu etməliyik. Təşəkkür edirəm dəvətiniz üçün. İki növbədə onu deyim ki, Vüsal Şahkərimovun videosu yayılandan bəri, yəni onu qürur hissinə, fəxr hissinə izləməmək qeyri-mümkün idi. Bütün sosial şəbəkələrdə, bütün saytlarda onun fotosu, videosu, məğrur duruşu hər yerdə paylaşılırdı. Xüsusən İslam Şahkərimovun, yəni atasının saytların birinə müsahibəsi ilə tanış olduqdan sonra onun müsahibəsi bizə çox təsir elədi. Belə ki, Vüsalın ən böyük arzusu ali təhsil almaq idi, lakin ödənişli əsaslarla ali təhsil müəssisəsinə qəbul olduğu və maddi imkan yetməzliyinə görə təhsilini ala bilmədi və orduya yola düşdü. Biz də bu müsahibədə bunu öyrənəndən sonra bank olaraq qərar verdik ki, necə ki Vüsal topun arxasında belə göz qırpmadan dayanırsa, biz də onun təhsilinin arxasında mütləq dayanmalıyıq və təhsil xərclərini öz üzərimizə, öhdəmizə götürməliyik. Və bu təşəbbüs bizim bankın idarə heyətinin sədri Elçin Qədimov tərəfindən irəli sürülüb və yekdilliklə kəs tərəfindən alqışlanıb dəstəklənib bu fikir. Hətta ilk dəfə Elçin müəllim öz Twitter hesabında bunu bu məsələni yazmışdı və ondan sonra hər kəs tərəfindən paylaşıldı və məlumatlandı hər kəs. Qürurverici bir istir. Dostlar, istəyirəm sizə elə bax o Vüsalımızın məğrurlu duruşunu bir daha təqdim edək. Müdafiə Nazirliyinin verdiyi və yaydığı rəsmi görüntülərə əsaslanaraq topçumuzun o cür məğrurlu duruşu hər kəs tərəfindən sevildi və sevilməyə də bilməzdi. Atəş! Öz məğrur duruşu ilə və cəbhədə qəhrəmanlığı ilə seçilən Vüsal Xaçmaz rayonunun Qusarçay kəndindən hərbi xidmətə yollanıb. Bugün biz onun ailəsi ilə birlikdəyik. Hər bir valideyn kimi tezliklə torpaqlarımızın işğaldan tam azad olunmasını və Vüsalın da sağ-salamat evinə dönməsini arzu edirlər. Alo, oturmuşdum televizorun qabağında, hələ divanda oturmuşdum. Birdən gördüm Vüsalı göstərirlər də. Valla, necə deyimsə, atası da yatmışdı, gidib durğuzmuşam ki, gəl tez Vüsalı göstərirlər. Bacıları da bayırda idi. Çağırıb gəlmiş o ki, Vüsal göstərirlər, uşaqlar şadlıqlarına uçur göyə. Haradasa biraz keçmişdi, çıxdıq küçəyə, bütün cəmaat hamısı onunla danışır. Telefonlarda, televizorda elə çəkici göstərirlər. Vüsal İslamoğlu Şahkərimov bir ildən artıqdır ki, hərbi xidmətləri, hər zaman vətənpərvər hissləri ilə diqqəti cəlb edən, məğrurluğu ilə seçilən Vüqar, Qarabağ uğrunda gedən döyüşlərdə də öz şücaətini göstərir. Hərbi xidmətdə olan qəhrəmanımızın cəbhədəki görüntüləri isə hər kəsi qürurlandırır. Son günlər onun fotosu və kiçik videosu sosial şəbəkələrdə böyük maraqla izlənilir. Topçu əskərimizin ön cəbhədəki igidliyi isə əlbəttə ki, ən çox valideynlərini qürurlandırır. Fəxr edirəm, belə nəvənə, belə balana fəxr edirəm ki, belə açsan qazanır, bizim də başımız ucaldı. Özü də ki, maşallah cəngavər kimidir. Onu atdığı topu mən görəndə dedim ki, balandır, bu nə deyim, nə tərkimi, Rembo'dur, nədir bu? Sağ olsun əli kimi nəvə. Bizi də adımızı ucaldır. Bugün Vüsalın təkcə ailəsi deyil, onun qəhrəmanlığından xəbər tutan kənd sakinləri də sevinir. Şahkərimovlar ailəsi ilə görüşüb sevinclərini bölüşürlər. Tək mən yox, bütün kənd həqiqətən fəxr edir Vüsalına. Vüsalı görən hər bir şəxsiyyət sevinir, onunla qürur duyur.
Hərbi xidmətə elə doğum günündə yola düşən əskərimizin doğmaları, torpaqlarımızın tezliklə işğaldan azad olunmasını, əskərlərimizin sağ-salamat qələbə sevinci ilə öz evlərinə geri dönmələrini arzu edirlər. Şükür Allaha, Allahın köməkliyinə hər şey yaxşı olar, bütün əskər balalar vətəni qoruyar, qutarar, sağlıqla sağ-salamat evlərinə dönərlər. Sağlıq göstərməyinə sevinirəm, çox fəxrliyirik. Böyle televizyonda da gördük, sosyal şəbəkələrdə də gördük. Qəhrəmanlıq göstərib. Bugün olsun ki, bütün müharibə qutarsın, qalib gəlsinlər, əskərlər, zabitlər, sağ-salamat öz evlərinə dönsün. Qardaşımı televizyonda görəndə çox sevindim. Arzulayıram ki, inşallah qardaşım əskərliyi sağ-salamat qutarar, gələr və torpaqlarımızı da alarlar inşallah. Bugün rəşadətli ordumuzun sıralarında Vüsal kimi əskərlərimizin sayı minlərləndir. Həm elə onların əzmi sayəsində hər gün qələbə xəbərləri eşidirik. İnanırıq ki, böyük qələbəmiz isə uzaqda deyil. Emin Vaqifoğlu, Orxan Şükür, Space. Çox sağ olun dostlar ki, bax, anında, dəqiqəsində, saniyəsində maraqlanırsınız və həmin o ailəni də bütün ictimaiyyətə təqdim edirsiniz. Həqiqətən də qüruludur və eşitdikdə ki, Rabitə Bank onun bütün təhsil haqqını öz üzərinə götürür. Yəni, oxuduğun müddət ərzində, 4 il ərzində oxuyacaqsa, 4 il ərzində bütün təhsil haqqısı siz tərəfindən ödəniləcək. Təhsil haqqından asılı deyil, məbləğdən asılı olmayaraq. Bəli, məbləğdən asılı olmayaraq. Bu necə ediləcək? Vüsal daha öncə qeyd etdiyim kimi, ödənişli əsaslarla ali təhsil müəssisəsinə qəbul olmuşdu, lakin ailənin maddi imkanı yetmədiyi üçün təhsil ala bilməmişdi. Və onun ilk arzusu sağ-salamat qayıdan kimi yenidən ali məktəbə hazırlaşmaqdır. O hazırlaşdıqdan sonra əgər fərqi yoxdur, ödənişli əsaslarla yenidən tədris müəssisəsinə daxil olarsa, biz onun təhsil müddəti boyunca təhsil haqqını ödəyəcəyik. Və ya ödənişsiz əsaslarla universitet oxumaq hüququ qazanarsa, 4 il boyunca digər təhsil xərclərini qarşılamaq üçün hər ay biz ona təqaüd Onu da yəni inşallah ki, bəli, inşallah ki, ödənişsiz əsaslarla daxil olsun və siz onun bütün o maddi ehtiyaclarını əlbəttə ki, qarşılayasınız. Amma fərq etməz demək ki, Vüsal artıq rahatlıqla güvənə biləcəyi, inana biləcəyi, xalqının bir nümayəndəsi olan Rabitə Bankın da bax rəhbərliyi ona bu cür dəstək olur. Mən sizin bu addımınızda, bu işinizdə sizi dəstəkləyirəm və sizə təşəkkür etmək istəyirəm bir vətəndaş olaraq. Çünki həqiqətən də insan deyir, hər dəfə deyir ki, hər şeydən pul qazanmaq olur. Sosial layihələr özəlliklə mahiyyəti məhz bundan ibarət. Ki, insanlar bu sosial layihəni edən zaman, sosial layihəyə qoşulan zaman heç bir təmənna güdmür. Çünki bunun təmənnası yalnız və yalnız insanın bu məğrurlu əskərlərimizin, cəbhədə vuruşan igidlərimizin gördüyü şücayətin qiymətidir. Və çox təşəkkür edirəm ki, sizin rəhbərliklə buna belə özəl bir diqqət göstərdi. Çünki istər cəbhədə vuruşan əskərlərimiz, şəhid olan hərbiçi əskərlərimiz, bundan əlavə olaraq hal-hazırda Erməni Silahlı Qüvvələri tərəfindən Gəncədə olan iki terror hadisəsi, daha sonra Bərdədə olan terror hadisəsində əziyyət çəkmiş, həlak olmuş uşaqlarımızın valideynlərinə də sizin kimi şirkətlər dəstək olublar. Və həmin o şirkətlərin də böyük məmnuniyyətlə hər dəfə studiyamızda ayarlamaqdan, burada təqdimatını eləməkdən böyük bir qürur hissi duyuram. Və odur ki, siz də dostlar hansısa bir layihələri gördünüzsə, mən görmədim, gözümüzdən yayındı, gözümüzdən qaçdı, siz gördünüzsə, yazın mənim elə Instagram sosial media hesablarıma, mən böyük məmnuniyyətlə həmin o layihənin işıqlandırılması üçün əlimdən gələnəcəyəm. Təşəkkür etmək istəyirəm bir daha sizə. Bundan sonra Rabitə Bankın iş strukturu, ümumiyyətlə özünün qurduğu siyasət necə olacaq? Onu qeyd edim ki, 27 ildə artıq Rabitə Bank fəaliyyət göstərir və fəaliyyət göstərdiyi dövr ərzində korporativ sosial məsuliyyət strategiyasına uyğun olaraq cəmiyyətə faydalı bir çox sosial layihələrə imza atıb. Yəni, bu ilk təşəbbüskar addımı deyil, amma axırıncı da deyildi. Belə ki, xüsusən az təminatlı və sosial həssas əhali qrupuna aid əhalinin maddi rifahının yaxşılaşdırılması məqsədilə daim layihələr həyata keçirir. Təkcə, cari ilin ilk yarısında məcburi köçkün ailəsinə mənzil şəraitinin yaxşılaşdırılması üçün iki məcburi köçkün ailəsinə bir dəfəli maddi yardım verilib. Xüsusən son bir aydakı bütün xalqımız kimi bizim də diqqətimiz İkinci Qarabağ savaşındadır və əskərlərimizə daim dəstək göstərmişik. Döyüşlərin ilk günlərindən etibarən Silahlı Qüvvələri Yardım Fonduna yəni 100 min AZN dəyərində iyanə vermişik. Həmçinin koronavirus pandemiyasının ikinci dalğasını vüsət aldığı bir zamanda müştərilərinin də rahatlıqla məsafədən Silahlı Qüvvələr Yardım Fonduna iyanə edə bilməsi üçün mobil əlavəsində onlayn funksiya, yəni onlayn dəstək funksiyasını xidmətini təqdim edib. Bundan başqa bu həftə ərzində biz
ön cəbhədə vuruşan əsgər və zabitlərimiz üçün əsgər sovqatı hazırlamışıq. Qutular hazırlanıb və bu qutular artıq 2 gün öncə ön cəbhədə sahiblərinə çatdırılıb. Ay, nə gözəl. Çox sağ olun. Xüsusən digər məsələlər də vurğulamaq istərdim ki, hər kəs soruşur ki, bu müharibə dövründə banka borcu olan insanların, şəhidlərin və düşmən təxribatı nəticəsində həyatını itirmiş, həlak olmuş mülki vətəndaşların banklara kredit borcu necə olacaq? Çox şükür ki, bu məsələ də öz həllini tapıb. Belə ki, döyüşlərdə şəhid olmuş və düşmən təxribatı nəticəsində həyatını itirmiş mülki vətəndaşların banklara olan istehlak, yəni rabitə bank olan istehlak krediti və ona hesablanmış faizlər tamamilə silinəcək. Həmçinin onu da qeyd edim ki... Mən dayandırıldığını eşitmişdim, amma silinəcəyini sizdən ilk dəfə də eşitdirəm. Çünki bilirdim ki, banklar assosiasiyasında belə bir fərman hazırlamışdı ki, hal-hazırda ki, əgər borcu olanlar varsa, yəni banklar bir-bir nəzərə alsaq ki, biz hələ sayı açıqlamırıq şəhidlərimizin və həlak olanların sayını açıqlamadığımız üçün, əgər bankdan zəng gələrsə, mülki əhalidən xahiş olunmuşdu ki, banklara müraciət edib, ailə üzvlərində şəhidin və ya da ki, hərbi hissədə hal-hazırda cəbhədə vuruşan şəxslərin olduğunu bildirilməsi xahiş olunmuşdu. Amma bildirilmişdi ki, durdurulacaq, yəni dondurulacaq faizlər. Siz də isə ümumiyyətlə yəni silirsiniz. Şəhidlər və həyatını itirmiş mülki vətəndaşların banklara borcu silinəcək. Həmçinin döyüşən şəhid və yaralanan mülki vətəndaşların və həbçilərin isə 27 sentyabrdan etibarən banka olan kreditləri və ona hesablanmış faizlər də dondurulacaq. Bundan başqa qeyd edim ki, Rabitə Bankın bir sıra əməkdaşları da hal-hazırda ölkəmizin ərazi bütövlüyünün bərpa olunması uğrunda Ermənistan hərbi birləşmələrlə savaşır və biz bunu da nəzərə alaraq, əgər bankın əməkdaşı şəhid olacaqsa, onun ailəsinə həmin əməkdaşın əmək haqqısının bir illik dəyərində məbləğ ödəniləcək və yaxud bank əməkdaşı yaralanarsa, onun 3 aylıq əmək haqqı məbləğində bir dəfəli maddi yardım ödəniləcək. Çox gözəl, əslində yaxşı bir addımdır və humanist bir addımdır. Çox bugünkü gündə dəstək olursunuz, dəyər əhalimizə dayaq olursunuz. Bu da bir dəyərdir, bu da bir mənəvi dəyərdir ki, edilən vətəndaşlara. Həqiqətən də biz birlikdə güclüyük kəlməsi əvəz yerə yaranmadı. Biz birlikdə güclüyük dediksə, biz bu sözün arxasında durduq. Çünki bu sözü biz yox, bizim Ali Baş Komandanımız, Respublikamızın prezidenti Cənab İlham Əliyev deyən zaman öz xalqına güvənərək demişdi və bilirdi ki, onun bir sözü ilə xalq bir yumruq tək onun arxasında birləşəcək və qeyd elədiyimiz kimi necə ki, bütün dünya bizim prezidentin çıxışlarını izləyən zaman vahimə içərisinə düşür, düşmən cəbhəsi, düşmən tərəfə isə ürəyinə sipər vururuq. Həqiqətən də onun çıxışları ilə, məğrurlu çıxışları ilə bizim körpədən tutmuş, ahıla qədər olan hər kəs o çıxışları gözləyir. Əminəm, siz də tweet gözləyənlərdənsiz, yox? Bəli, yəni, açıq deyəcəm, şəxsən mən Twitterda qeydiyyatda yox idim. Cənab prezidentin tweetlərindən sonra məcburi artıq tweetə mən də daxil oldum. Var idiniz mi tweetdə, yoxsa o çıxışlardan sonra artıq qərara gəldiniz ki, mən də tweetdə olmalıyam ki, iz vaxtında, anında izləyim? Ümumiyyətlə, sosial şəbəkələrdə, sosial hesablarımda aktiv olmağa çalışıram. Twitterda uzun müddətdir istifadə edirdim. Prezidenti Twitterda izləyirəm və onun hətta tweetlərini, bildirişini açıq qoymuşam ki, hər an tweet atan kimi dərhal xəbərdar olum. Çünki hər atılan tweet, hər qələbənin, xərtənin daha da genişlənməsi deməkdir. Yəni, səbirsizliklə gözləyirik. Necə ki, ön cəbhədə bizim qəhrəman əsgərlərimiz şanlı tarix yazırsa, elədicə də xalqımız həmrəylik və birlik mövzusunda da tarix yazır. 7-dən 77-yə hər kəs, hətta korporativ şirkətlər, hər kəs birlik göstərir əsgərlərimizin, həyatını itirmiş mülki vətəndaşlarımızın ailəsinə, övladlarına bacardıqları qədər dəstək göstərməyə çalışırlar. Və mən də buradan səsləyirəm ki, digər korporativ şirkətlər də öz dəstəyinə əsirgəməsin, Rabitə Bankda bu əməli addımlar üzrə fəaliyyət istiqamətini davam etdirəcək. Mən sizə təşəkkür etmək istəyirəm. Uğurlarınız bol olsun, gün olsun ki, Rabitə Bankımızın bir filialı da Qarabağımızın artıq işğaldan azad etdiyimiz bax rayonlarımızda açılsın. Yeni-yeni filiallarımız biri Şuşada, biri Kəlbəcərdə, biri Laçında, biri Qubadlıda və ardıcıl olaraq Rabitə Bankın filiallarının sayı artsın. Bunu da həm işə ehtiyacı olan vətəndaşlarımızın işlə təminatı həll olunsun. Həm də ki, Rabitə Bank daha rahat. Rabit aramızda bir var rabitə və bu rabitəni qurmaq üçün də rahatlıqla Rabitə Bankə müraciət edə bilərsiniz. Biz isə qısa bir aradan sonra yenidən sizinlə Günaydın Azərbaycanda mən Firəcəylova və bütün yaradıcı heyətimlə bərabər olacağıq.